Yanvarın 7-si akşam saatlerinde başlayan qar sonraki dövrlerde daha da arttı. Hazırda Xankəndi-Laçın yolunda bir neçə santimetr qar yağdığı müşahidə olunur. Lakin bu iqlim şəraiti aksiyanın keçirilməsinə mane ola bilmir. Mən Regional İnkişaf İctimai Birliğinin könüllüsü Zibir Hidayetov. Aksiyada iştirak edən yüzlərlə gəncdən biriyəm. Artıq 28 gündür biz buradayıq. Soyuq hava şəraitinə baxmayaraq dinc aksiyamızı davam etdirəcəyik. Qar yağır, şaxta düşür, problem yox? Xeyr, problem yox. Əhvalımız çox yüksəkdir, hər şey qaydasındadır. Thank you.